Bu günlərdə Bakının Xutur kimi tanınan ərazisində evlərin kütləvi şəkildə sökülməsi nəzərdə tutulmayıb. Bu sözləri Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov deyib. Bakı meri Savetski ilə bağlı da danışıb. Bu günlərdə Bakının Xutur kimi tanınan ərazisində evlərin kütləvi şəkildə sökülməsi nəzərdə tutulmayıb. Bu sözləri Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov deyib. Düzdür, Bakıda böyük nailiyyətlər var, hər şəhərdə olduğu kimi problemlər də mövcuddur. Məsələlərə ardıcılıqla baxılır və ardıcılıqla da məlumat veriləcək deyə o qeyd edib. Bakı meri Savetski ilə bağlı da danışıb, onun sözlərinə görə hazırda mütəxəssislər işləyir, maraqlı təkliflər hazırlanır. Yaxın günlərdə ictimaiyyətə bu haqda məlumat veriləcək. Eldar Əzizov Atatürk Parkında yenidən qurma işinin dayandırılmasının səbəbini də açıqlayıb. O bildirib ki, dövlət başçısının tapşırığı ilə parkda yenidən qurma işi başlayıb. İş zamanı parkın ortasında boru keçdiyi və həmin yerdə sızma olduğu məlum olub. Azərsu tərəfindən problem həll edildikdən sonra işlər davam etdiriləcək. Hacı Zeynalabdin Tağı Əliyevə heykəl qoyulması ilə bağlı danışan icra başçısı bildirib ki, hazırda mütəxəssislər, memarlar bununla bağlı təkliflər hazırlayır. Bakıda görkəmli ziyalılarımıza heykəl qoyulması ilə bağlı dövlət başçısının tapşırığı var. Proses başlayıb. Bunlardan biri də Hacı Zeynalabdin Tağıyevə heykəl qoyulmasıdır. Hazırda memarlar təkliflərini hazırlayır. Yaxın günlərdə ictimaiyyətə bu haqda məlumat veriləcək, deyə Eldar Əzizov bildirib.